Qadın futbolunun inkişafı məqsədi ilə FIFA-nın bayrağı altında növbəti Livio Goals festivalı Şəki şəhər stadionunda keçirilib. Tədbirdə müxtəlif təşkilatların, dövlət qurumlarının, futbol ictimaiyyətinin və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edib. Festivaldan öncə mətbuat konfransı təşkil olunub. Mətbuat konfransında Şəki şəhər icra hakimiyyətinin İctimai Təşkilatlar və Siyasi Partiyalarla İş Şöbəsinin müdiri Sadiq Yusifov, 15 yaşlı qız futbolçulardan ibarət Azərbaycan yığımının baş məhcisi Aslan Kərimov, 17 qız yirməsinin üzvləri Şahnaz Məmmədova və Gülsum Cəfərova, həmçinin müğənnini Azad Şabanov iştirak ediblər. Mətbuat konfransı başa çatdıqdan sonra tamaşaçıların alqış sədaları altında FIFA 17 Qadınlararası Dünya Çempionatı Azərbaycan 2012-nin rəsmi talismanı Top Top qız reaksiyalarlaq stadiona daxil olub. Festivalda populyar müğənnini, yeni ulduz müsabiqəsinin iştirakçısı və gənclərin dostu Azad Şabanov çıxış edib. Azad ifasının milli yığımımıza dəstəyinin bir əlaməti kimi qiymətləndirib və bu dəstəyi çempionat man stadyomunda davam edəcəyini bildirib. Festival zamanı futbola maraq göstərən qızlar üçün Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının məşhləri tərəfindən ustad dərsləri keçirilib. Livio gol çərçivəsində azərkeşlər arasında futbolla bağlı müsabiqə keçirilib və sualları düzgün cavablandıranlara hədiyyələr təqdim olunub. Tədbirin sonunda tamaşaçılar Dünya Çempionatının maskotu Top Topqızla şəkil çəkdirmək imkanı əldə ediblər.